Köy kahvaltılarımız anneciğim diyorum ya buranın zaten bir kahvaltı çeşidi vardı. Buna da biraz ekleme yaptık. Zaten bizim buranın ketesi vardı, fetri vardı, helvas, umaçlı helvamız vardı, kaymağımız, tereyağımız, kaşarımız, çeçilmiş, şorumuz, gayganak diyoruz biz. Siz omlet diyorsunuz. O Yani köyümüzde yani güzel kahvaltımız vardı. Bu misafirler geldiği zaman biraz daha öne çıktı. Aynı Van kahvaltısı gibi. Köyümüzün yemeği et ağırlıktır anneciğim. ət, pilav, yoğurt çorbası, bozbaş, körtləmə et. Bizim burada səbzə yoxdur. Gəssən də arasan da bulanmazsan, çünki burası da yaşadığımız üçün iklim şərtlərimiz çoxdur. Burada sadəcə ət bularsan, başqa bir şey bulamazsan. Ət, yoğurt, yoğurt çorbası, ərişdə, pilav. Bir də xaşılımız var, xəngəlimiz var. Bizim burada səbzəyə ağırlıq verilməyir anəncin. Burada sadəcə ət yeməyinə ağırlıq verilir. O da şərq-cənubdakı kimi kəbap məbap deyil anəncin. Burada sadəcə pörtdəmə olur. Qazanda pörtdəmə. Bozbaş. Çox qızartmasın. Kemiklər böyük-böyük doğrasan onun ismi də bozbaş.